Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmamağı hər birinizdən xahiş edirik. Ermənistanın sərhədin Tovuz istiqamətində təxribatlarına Azərbaycan ordusu layiqli cavab verdikdən sonra rəsmi Yerevanın yeni işğalçılıq siyasəti döyüş cəbhəsində fiyasko ilə nəticələndi. Bundan sonra Ermənistanın beynəlxalq təşkilatların gözündə yüksəlmək istəkləri də məğlubiyyətə düçar oldu. Dünya ölkələri bir mənalı olaraq Azərbaycana dəstək nümayiş etdirdi. Döyüş zonasında və diplomatik müstəvidə məğlub duruma düşən Ermənistana daha bir güclü zərbə informasiya cəbhəsindən gəldi. Düşmənin güya Qaraqaya yüksəkliyini alması barədə bütün iddialar Azərbaycan mediasının gücü sayəsində sarsıcı formada təkzib olundu. Bu hadisələrin ardınca isə azərbaycanlıların ABŞ-ın Los Angeles şəhərində, Avropanın siyasi mərkəzi Belçikanın paytaxtı Brüsseldə və digər bir neçə ölkədə dinc etiraz aksiyaları keçirməsi erməni diasporunu və Ermənistan hakimiyyətini daha da aqressivləşdirdi. Məhz bu səbəbdəndir ki, etiraz aksiyalarında ermənilər azərbaycanlılara qarşı vandallıq aktı törədir və həyasızcasına bütün məsuliyyəti Azərbaycan tərəfinin üzərinə yıxmağa çalışırlar. Ancaq Ermənistan hakimiyyətinin və diplomatiyasının hərəkət verici qüvvəsi olan erməni diasporunun da planları iflasla nəticələnir. Erməni diasporu özünün sayəsində vəhşi obrazını dünyaya tanıdır. Bu isə özünü sülhsevər biri kimi göstərən Ermənistan baş naziri Nikol Paşinyanın riyakarlığını üzə çıxarır. Düzdür, Paşinyanın sülhsevər yox, məhz işğalçı mahiyyəti ilk dəfə deyil ki, qarşımıza çıxır. Bundan əvvəl də o dəfələrlə sülhdən danışsa da, verdiyi bəyanatların barışıq doktrinası ilə daban-dabana zidd olduğunu nümayiş etdirib. Bu dəfə isə Paşinyan ifşa olunduğunu görüb hirsini Ermənistanın diasporalarla iş üzrə komissarlığından çıxıb. Paşinyan erməni diasporunun uğursuzluğundan sonra imzaladığı əmrlərlə diasporla iş üzrə komissarlıqda təmizləmə əməliyyatlarına start verib. Yüksək vəzifəli şəxslər də daxil olmaqla 13 nəfər vəzifəsi ilə vidalaşmalı olub. Diasporalarla iç üzrə komissarlıq Ermənistanla Azərbaycan arasında olan son qarşıdurmalarda böyük erməni diasporalarının olduğu ölkələrdə kifayət qədər passivliyi nümayiş etdirib deyə qəzet yazıb. Past bildirib ki, qurumun rəhbəri Zare Sinanyanın özü isə sanki yerin altında gizlənib. Baş nazir Paşinyanı Sinanyanın bu günlərdə ortalarda görünməməsi də bərk qəzəbləndirib. Qəzetin məlumatına görə Paşinyan bununla əlaqədar Sinanyanla mübahisə edib, onun diaspor siyasətinin tam uğursuzluğa düçar olduğunu bildirib. Hadisələrin gətirəti göstərir ki, Paşinyan diaspor komissarlığından köhnələri qovmaqla onların yerinə daha hiləgər olan və daha məhsuldar işləyən şəxsləri təyin edəcək.